Salam dostlar. Amerika Birleşmiş Ştatları mövzusunun izahını təqdim edirəm sizlərə. Birinci Dünya Müharibəsindən sonra 20-ci əsrin 20-30-cu illərində Amerika Birleşmiş Ştatları tarixi. Biz hələ Birinci Dünya Müharibəsinin nəticələrini izah eləyərkən orada da qeyd etmişdik. ABŞ Birinci Dünya Müharibəsinə qalib dövlət kimi çıxdı. Dünya qızıl ehtiyatının yarıdan çoxunu öz əlinə keçirdi. Müharibə ABŞ üçün böyük biznes iş olmuşdu. Çünki müharibə edən tərəflərə silah satmış, borc vermiş və nəticədə Amerika borc alan ölkədən borc verən ölkəyə çevrilmişdi. İndi isə ABŞ prezidentlərinin fəaliyyətinə baxaq şagirdlər. 20-ci illərdə ABŞ-da hakimiyyətdə olmuş prezidentlər. Warren Harding 1920-ci ildə Respublikaçılar Partiyasından seçilmiş ABŞ prezidentidir. 1923-cü ilə qədər hakimiyyətdə olmuşdu. Onun dövrü əsasən sabitlik dövrü hesab olunur. Harding 1923-cü ildə Alyaskaya səfər zamanı vəfat etdi və onun səlahiyyətlərini vitse prezidenti Calvin Coolidge idarə etməyə başladı. Bir il sonra 1924-cü ildə keçirilən prezident seçkilərində Calvin Coolidge Amerika Birləşmiş Ştatlarının prezidenti seçildi. Ekranın sağ küncündə Calvin Coolidge'in təsvirini sizlərə təqdim edirəm. 1924-28-ci illərdə hakimiyyətdə olub. Coolidge'in prezidentliyi dövründə ABŞ-da çiçəklənmə dövrü, iqtisadi çiçəklənmə dövrü hesab olunur. Coolidge Amerikanın işi biznesdir şüarını elan etdi. İstehsal üzərində dövlət nəzarəti ləğv edildi. Xatırladım, Theodore Roosevelt dövründən başlamışdı istehsalın dövlət tərəfindən nəzarətə alınması. Coolidge'in dövründə şagirdlər mühacirət qanunlarına bir sıra dəyişikliklər edildi. Misal üçün, mühacirlərin ölkəyə gəlməsi sayı məhdudlaşdırıldı. Cənubi və Şərqi Avropadan, Yaponiyadan mühacirət qadağan edildi. 1922-29-cu illərdə ABŞ-da sənayi yüksəlişi dövrü və yaxud prosperity dövrü baş verdi. Bu dövrdə şagirdlər dünya İqtisadiyyatı üzrə ABŞ-ın üstünlüyünü göstərən rəqəmlərdə. Əslində bu rəqəmlər çox önəmli deyil. Sadəcə biz ABŞ-ın dünya iqtisadiyyatındakı mövqeyinin rolunu bilmək üçün bu rəqəmlərə belə şərtinə mövqedən baxa bilərik. Misal üçün, dünyada hasıl olunan neftin 70% ABŞ-da, poladın 50%, bütün sənaye məhsullarının 50% ABŞ-da emal olunurdu. Avtomobil nəqliyyatı yaşayış məntəqələri və sənaye müəssisələrini bağlayan əsas nəqliyyat şəbəkəsinə çevrilmişdi avtomobil nəqliyyatı. Dünya ərazilərində mövcud olan avtomobillərin 90% ABŞ-da yerləşirdi. Ford Amerikanın avtomobil zavodlarından biriydi. Ford zavodunda şagirdlər konveyer tipli istehsal, yəni ardıcıl istehsal tipi tətbiq edilməyə başladı. Bu dövrdə ABŞ-da istifadə edilən məişət texnikaları ki var, misal üçün sizin bildiyiniz toz soran, soyuducu və s. kimi məişət texnikaları, Avropalılar 50-ci illərdə tanış olmuşdular ABŞ-ın 20-ci illərdə tanış olduğu məişət texnikaları ilə. Həmçinin konstitusiyaya əlavə təşkil edildi şagirdlər, spirtli içkilər ölkədə qadağan edildi. Mütəşəkkil cinayətkarlığın artması bu hadisə ilə daha da güclənmiş oldu. Əcnəbilər, yəni mühacirlər, mühacirət əsasında başqa ölkələrdən ABŞ-a köçüb gələnlər və yaxud radikallar, ölkədə, cəmiyyətdə radikal, mühafizəkar mövqe tutan adamlar, bunlara etimadsızlıq artdı. Ölkədə irqçilik gücləndi, antisemitizm gücləndi, antisemitizm yəhudilərə qarşı bir deməli irqçi mövqedir. 1925-ci ildə ABŞ-ın Dayton şəhərində Meymun Məhkəməsi adlandırılan, əslində niyə məhkəməni Meymun Məhkəməsi adlandırırlar? Çünki nəzəriyyə elə deyirdi, insanın meymundan əmələ gəldiyini izah edən nəzəriyyə ki var, təkamül nəzəriyyəsi ABŞ-ın bütün dövlət məktəblərində rəsmən məhkəmə qərarı ilə, Dayton məhkəməsinin qərarı ilə 1925-ci ildə qadağan edildi. Növbəti ABŞ prezidenti Herbert Hoover
O 1928-ci ildə respublikaçılardan seçilmiş ABŞ prezidenti də 32-ci ilə qədər hakimiyyətdə olmuşdu. Onun prezidentliyi dövründə ABŞ-da sabitlik başa çatdı. 1929-cu ildə New York birjasında iflas baş verdi və bu hadisə dünya iqtisadi böhranı ilə nəticələndi. Deməli, dünya iqtisadi böhranı ABŞ-da Herbert Hoover'in prezidentliyi dövründə başladı. Herbert Hoover'dan sonra hakimiyyətə Franklin Roosevelt gəldi. Şagirdlər, Theodore Roosevelt'lə Franklin Roosevelt'i bir-birlə müqayisə eləyək, ancaq fərqli cəhətlərini də ortaya çıxaraq. Misal üçün, hər ikisi Roosevelt ailəsindən idi, ancaq biri respublikaçılardan. Theodore Roosevelt 1901-1908-ci illərdə ABŞ-da prezident olmuş Theodore Roosevelt, deməli, Respublikaçılar Partiyasından olan prezidentidir. Franklin Roosevelt isə Demokratlar Partiyasından seçilmiş ABŞ prezidentidir. 1932-ci ildə ABŞ-da Demokrat Partiya seçkilərdə qələbə qazandı. Franklin Roosevelt ABŞ prezidenti seçildi. O ölkəni 1945-ci ilə qədər idarə etmişdi. ABŞ tarixində yeganə şəxsdir ki, 3 dəfə ardıcıl prezident seçilmişdi. Böyük böhran illəri idi və Roosevelt ABŞ-ı böhrandan çıxarmaq üçün iqtisadi təkliflər paketi hazırladı. Roosevelt'in iqtisadi islahatlar layihəsi yeni xət adlanırdı. Şagirdlər, 1933-38-ci illərdə icra edilən yeni xət siyasəti, deməli, iqtisadiyyatda dövlətin tənzim edici rolunu artırdı və sosial islahatlar keçirmək yolu ilə iqtisadi böhranın qarşısını aldı. Calvin Coolidge ilə Franklin Roosevelt'in iqtisadi sahədə həyata keçirdiyi tədbirləri müqayisə edəcək. Calvin Coolidge iqtisadiyyat üzərində dövlətin tənzim edici rolunu, yəni dövlət nəzarətini ləğv etmişdi. Franklin Roosevelt isə iqtisadiyyat üzərində dövlətin tənzim edici rolunu yenidən bərpa etmişdi. Yeni xətt illərində aşağıdakı tədbirlər həyata keçirildi. Deməli, bank sistemi üzərində nəzarət gücləndirildi. Yəni, bank islahatı keçirildi. Woodrow Wilson'la oxşar götürə bilərsiniz. Woodrow Wilson'da da bank islahatı vardı. ABŞ sənayesini qaydaya salmaq üçün Milli Bərpa İdarəsi yaradıldı. Sənayədə əmək münasibətlərini qaydaya salmaq üçün Wagner qanunu qəbul edildi. Qanun onu təklif edən senatorun adı ilə belə adlanırdı. Sosial təminat haqqında qanun verildi. Şagirdlər, ABŞ tarixində ilk dəfə idi ki, sosial təminat haqqında qanun verilirdi. Bu qanuna əsasən pensiya və müavinət sistemi həyata keçirildi və sığorta sistemi gücləndirildi. Kənd təsərrüfatında da islahatlar keçirildi. Əkin sahələri və mal qaranın sayı azaldıldı. Beləliklə, 1938-ci ildə artıq ABŞ böhrandan öncəki iqtisadi göstəricilərini bərpa edə bilmişdi. 1935-ci ildə Roosevelt'in dövründə ABŞ senatı təcridçilik haqqında qərar qəbul etdi. Avropa işlərinə qarışmamaq və təcridçilik siyasəti yer etmək haqqında önəmli bir qərar. Mövzumuzu şagirdlər deməli, bir sual izahı ilə tamamlayaq. Calvin Coolidge və Franklin Roosevelt ilə bağlı Ehlers-Venn diaqramını tamamlayın, deyir sual bizə. Amerikanın işi biznesdir şüar Calvin Coolidge aid idi. İqtisadi sahədə islahatların keçirilməsi hər iki prezidenti aiddir. Demokrat partiyadan seçilmiş ABŞ prezidenti idi. Roosevelt Demokrat partiyasının prezidentidir. İqtisadiyyat üzərində dövlət nəzarətini ləğv edən prezident Calvin Coolidge idi. ABŞ-da ilk dəfə sosial təminat haqqında qanunu qəbul etmişdi. Franklin Delano Roosevelt. Beləliklə, 1AD, 2CY, 3B formasında sualımızı təşkil edə bilərik. Belə, ABŞ mövzumuzun izahı bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.